Ölkəmizin əsrarəngiz flora və faunasını qorumaq və daim nəzarətdə saxlamaq məqsədi ilə Qırmızı Kitab ilk dəfə 1989, ikinci dəfə isə 24 il sonra 2013-cü ildə nəşr olunub. Qanunvericiliyə əsasən, hər 10 ildən bir yenilənməsi nəzərdə tutulan bu kitabın növbəti nəşri bu il işıq üzü görüb. Qırmızı Kitabın 3-cü nəşrində 30 növ, həşərat növü çıxarılaraq 25-i əlavə edilmişdir. İlk dəfə 2 balıq növü daxil edilmişdir, 4 sürünən növü, 10 növ quş çıxarılaraq 16 növ daxil edilmişdir, məməllərdən isə 6 növ çıxarılaraq 3 növ daxil edilmişdir. Əvvəlki nəşirdə, əgər məməllərin sayı 42 növ idisə, indi artıq bu nəşirdə isə məməllərin sayı 39 növə olmuşdur. Zəngilanda xarı bülbülün 2 yeni növü tapılaraq Qırmızı Kitabın 3-cü nəşrinə əlavə edilib. Son dövrlərdə bitkilərin məhvi daha çox qlobal istiləşmə ilə əlaqələndirilsə də, alimlərin fikrincə əsas səbəb antropogen faktorlardır. Bitkilər çox toplanılır, həm qida məqsədiliyindən, kök boğazından qiyafit bitkilər bəzək kimi toplanılır, kökündən soğanaqlar çıxır və dərman bitkilərdə kütləvi toplanılır. Qırmızı Kitabın 3-cü nəşrində nəsli kəsilmə təhlükəsi altında olan 241 fauna, 460 flora növünə yer verilib. Yeni kitabın ən mühüm tərəflərindən biri də odur ki, Qarabağ və Şərqi Zəngəzurun 30 ilə yaxın davam edən işğalı dövründə məlumat əldə oluna bilinməyən nadir fauna və flora növləri burada öz əksini tapıb. Harada ki təhlükəsizliyi imkan verdi, harada ki mina təhlükəsizliyi belə deyək ki, yox idi, həmin ərazilərdə biz çalışdıq ki, Elmi Akademiyasından birgə, institutlarla birgə elmi tədqiqat işləri aparaq. 30-dan çox həmin ərazilərdə yayılan və həmin ərazilərə xas olan flora və fauna növləri, monitorinqlərə götürüldü və qeyd elədiyim kimi bu qırmızı kitabda həmin növlər barədə ətraflı məlumatlar verildi. Yeni nəşirdə digər bir yenilik ondan ibarətdir ki, burada əsas və çəhrayı olmaqla iki siyahı mövcuddur. Çəhrayı siyahıda olanlar hər hansı xüsusi mühafizəyə salınmır. Flor üzrə 50-dən çox, faun üzrə 42 növ çəhrayı siyahıya əlavə olunub. Rauf Məmmədov, Musa Bayramov, ASTV Xəbər.